New York məhkəməsi Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'ın mülki fırıldaqçılıq işi üzrə 454 milyon dollar ödəməyə barədə qərar verib. Yerli medianın məlumata görə göstərilən məbləğə məhkəmə qərarından əvvəlki dövr üçün faiz daxildir. Xatırladaq ki, fevralın 16-sında New York məhkəməsi Trump'ı Trump Organization'da fırıldaqçılıqla bağlı mülki işdə təqsirkar bilib və təxminən 355 milyon dollar ödəməyə barədə hökm çıxarıb. Həmçinin səsəçinin 3 il ərzində New York əyalətindəki hər hansı bir şirkətdə vəzifə tutmağı qadağan olunub.